Bildirir ki, Qarabağ iqtisadi rayonunun Dağlıq Qarabağ ərazisi kimi qeyd edilməsi yol verilməzdir. Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan Respublikası ərazisində müvəqqəti yerləşdirilmiş Rusiya sülh məramlı kontingentinin komandanlığının diqqətinə bir daha çatdırırıq ki, müvafiq məlumatlarında yaşayış məntəqələrimizin adlarının onlara göndərilən rəsmi sənədlərdə qeyd olunan düzgün toponimlərlə ifadə edilməsi zəruridir. 27.11.2022-ci il tarixində Rusiya Federasiyasının Müdafiə Nazirliyinin rəsmi internet səhifəsində dərc olunan Rusiya Federasiyasının sülh məramlı kontingentinin rəsmi məlumatında Mardakir və Martuni kimi adlandırılan Azərbaycan yaşayış məntəqələrinin rəsmi adları uyğun olaraq Ağdərə və Xocavənddir açıqlamada vurğulanıb.